Salam əziz izləyicilərimiz, ekranda gördüyünüz bu uşaq üçün yuva və oturacaq, oturmağı üçün və oynamağı üçün gözəl bir bizim yuva və oturacağımızı sizə təqdim edirəm. Göstərmək istəyirəm, həm bu cürədir, gördüyünüz kimi bu cürədir, uşağı həm sinəsi üstündə uzatmaq olar, əl atıb oynaya da bilər, oradan belə oynada da bilər və eyni ilə də uşağı bu cürə otuzdurmaq da olar. Uşağı otuzdururuq və bunu belə yaxınlaşdıra bilərik, istədiyimiz formada qoya bilərik. Uşaq kimdə oturur və yaxud da uşağı eləcə belə uzada bilərik, bir başqa görə belə yaxınlaşdıra bilərik, uşaqı otuzdura bilərik. Yəni, istədiyimiz hər hansı bir formada edə bilərik. Gördüyünüz kimi, bu bizim ətrafı tutan bir formamızdır və yuva adlanır bir növdə bu. Bir var yatmaq üçün yuva, bir var oturmaq üçün yuva. Və eləcə də bizim belə bir içərisi maçalqadır, belə bir döşəkcəmiz var. Gördüyünüz kimi, burada biz bunu zamokul etmişik. İçərisi astarlı, istədiyiniz vaxt çıxardıb bunu rahat yuya bilərsiniz. Maçalka tez xarab olmasın deyə. Və maçalka üzərindədir və istədiyiniz zaman bunu da belə istəyirsinizsə, eləcə-beləcə qoyun, uşaq üzərində oynasın. Yəni, sadəcə bunu da istifadə edə bilərsiniz. Hər iki üzünə istifadə edə bilərsiniz. Bu üzünə də qoya bilərsiniz, istəsəz, heç bir problem yoxdur. Bu üzünə də. Sadəcə olaraq bu üzü bəzəkli bir forma etmişik, naxışlı bir forma etmişik. İstifadə etdikcə öz yerini daha rahat tutacaq və daha rahatlıqla istifadə edə biləcəksiniz. İçərisi dediyim kimi maçalkadır və bu bir balaca nəzikdən bir balaca qalına doğru gedir. Bəzi modellərdə biraz da hündür olur, amma biz belə düşünürük ki, uşaq əgər uzadan zaman çox da bel xətti qalın olmağa ehtiyac yoxdur. Bir balaca belin hissəsində bir balaca hündürlük olduğu bəsdir. Kifayət qədər haradasa belə götürəndə biz santı yarım, 2 santı götürmüşük. Sadəcə olaraq yavaş-yavaş 1 santıdan qaldırmışıq 2 santı qalınlığa. Döşəkkəmiz isə, yuva döşəkkəmiz isə, gördüyünüz kimi, bunun üzərinə qoyursunuz. Bu yumşaq bir şəkildədir. Uşaq uzanan vaxtı, sökənən vaxtı, kürəyi olan vaxtı rahat olsun. Eyni ilə qeyd etdiyimiz kimi, 30 duran zaman kürəyi də düşəcəkdir o hissəyə və rahat oturacaqdır. Yəni, kürək bu hissiyə düşəcək və rahat oturacaqdır və kənarlarından onu qoruya da bilərik və yaxud açıq qoyaraq sadəcə olaraq uzada bilərik, ayaqlarını uzatsın. Və bir daha qeyd edirəm, sinəsini də bu hissədən, yəni sinə tərəfə uzadıb uşaq özünü möhkəmlətmək üçün də belə istifadə edə bilərik. Bizim qeyd etdiyimiz kimi modelimiz bu şəkildədir. Beləcə, istədiyimiz bir şəkilə sala bilərik, istədiyimiz görə biz bunları istifadə edə bilərik, istədiyimiz formada bu modeli, bu formanı istifadə edə bilərik. Müxtəlif modellər, müxtəlif bəzəkli, müxtəlif şəkil ola bilər, qız və oğlan üçün seçə bilərsiniz və
sifariş edə bilərsiniz. Bu qədər. Sizinlə birlikdə hazırlamağa çalışdım müəyyən hissələr, detallarını. Əgər maraqlansanız, istəsəz ki, siz də bizimlə birlikdə hazırlayasınız. Onda ekranda gördüyünüz nömrə ilə əlaqə saxlayıb suallarınızı verə bilərsiniz və yaxud videonun altında yorum videonun altında rəy bölməsində suallarınızı verə bilərsiniz. Lakin sifarişə çatdırılma haqqında mütləq zəng və WhatsApp-da yazın. Sifarişimizə deyirik ki, sağlıqla istifadə etsin. İnşallah içərisində çox sağlam böyüyər. Hələlik, bu qədər.